Bismillahirrahmanirrahim. Salam, hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Dəni cücərdən onu ağac halına gətirən, ağacı gülçiçəklərlə, yarpaqlarla bəziyən, sonra bol-bol, müxtəlif növdə dadlı meyvələri bizə bəxş edən Allah təbarək və tealadır. Nütfəni dölə döndərən, dölü körpəyə, körpəni uşağa, uşağı cavana və ağıllı başlı insana döndərən Allah Tealadır. İstər bizim ətrafımızda, istər başqa aləmlərdə nə ki var, nəyi ki görürük, gördüyümüz, görmədiyimiz hər şeyin xaliqi Allahdır. Nə istərsə, nəyə iradə edərsə olmalıdır. Bütün gözəlliyin sahibi, bütün yaxşılıqların mənbəyi odur. Qur'an-ı Kerim buna görə də buyurur, Elhamdülillah Rabbil Alemin, həmd aləmlərin Rəbbinə məxsusdur. Elhamdülillah, bütün həmdlər ona xasdır. Həmd, həmdə şükür deməkdir. Hədislərdə də var, Elhamdülillah, əşşükru lillah, İlahi, şükür sənə, səndən razıyıq. Başqa bir hədisdə deyilir, hər hansı bir nemətə görə şükür edən, əlhəmdülillah deyən, sanki bütün nemətlərə görə şükür etmiş olur. Başqa bir məsələ, hər nemətin yanında onun şükrü olmalıdır və bu şükür həmd də Allaha məxsusdur. Əlhəmdülillah Rabbil Aləmin. Bu ayədəki aləmin sözünün digər mənası budur ki, Əziz Peyğəmbərimiz sallallahu aleyhi və aleyhi buyurur, Kulli məxluqin xaləqəhullah, bütün yaradılış, bütün məxluqlar, mövcud olan hər şeyi Allah xəlq edib və onlara aləmin deyilir. Allah hər şeyin xaliqi olmaqla yanaşı, həm də malikidir, Rəbbidir. Bəzi firqə və məktəblərin dediyi kimi yox ki, Allah hər şeyi yaratdıqdan sonra kənara çəkilib. Allah malikdir. Malik öz mülkündən əl götürməz. Mütləq öz mülkünə sahibdir. Nazirdir. Diqqətində saxlayıb hər şeyi. Havadarlıq edir öz məxluquna. Öz bəndələrinə yaxındır. Necə ki, Allah özü buyurur, sizə şah damarınızdan da yaxınam. Ötən bəhslərdə də dediyimiz kimi, öz bəndələrini, yəni ona tabi olan kəsləri tərbiyə edir. Etinasız deyil. Deyilənə görə Aristotel və digər bir neçə tanınmış alimlər iddia ediblər ki, Allah bu dünyanı yaradıb və sonra öz ixtiyarına buraxıb. Daha heç bir işi yoxdur. Çünki Allahın şəni böyükdür və xırda para işlərə qarışmaz. Amma İslam zuhur etdiyidən sonra bu təfəkkürün və nəzərin üstündən xət çəkdi. Buyurdu, Rəbbil aləmin, Allah aləmlərin Rəbbidir, sahibidir, malikidir. Malik öz mülkünü başsız buraxarmı? Vallahu xayrur raziqin, Allah ruziləndirir, ruzi verir məxluquna. Tərbiyə də bir növ ruzidir. Allah tərbiyələndirir məxluqunu. Əlbəttə, təkrar qeyd etməliyik. İnsan ixtiyari olaraq özünü ilahiyə təslim edir ki, Allahın tərbiyəsi ona çatsın, ədəblənsin, əks halda Allah nəzərini insandan götürəcək. Elmi məsələ də var, deyirlər, filan kəsdən Allah nəzərini çəkib. Və ya dua edərkən deyirlər, Allahın nəzəri üzərinə olsun. Bunun mənalarından bir mənası da budur ki, Allah insanın mürəbbisi olmalıdır. Baxın, xurma dənəsi torpaq altında olsa inkişaf edəcək, xurma ağacına dönəcək, insanlara xurma meyvəsi verəcək. Torpaq həmin xurma dənəsini tərbiyə edir, ağaca və yenidən çoxlu meyvəyə döndərir. Ancaq xurma dənəsini zibilliyə atsaq, çürüyüb aradan gedəcək, elə torpağa da dönəcək tədricən. İnsan da belədir, özünü əsl sahibinə, Rəbbinə tapşırmalıdır, onun tərbiyəsinə verməlidir özünü ki, inkişaf etsin,
kemala yetsin. İşgüzar olmaqla yanaşı, işlerini Allaha həvalə etməkdə, özünü Allaha tapşırmaq da bir növ, aləmlərin Rəbbinə həmd-sənâ etməkdir. Başqa bir məsələyə diqqət edək, insan Rəbbil aləmin deməklə hiss edir ki, o yaranmışdır, maliki var. Beləcə eqoistlik və qururu kənara qoyur. İnsan əgər özünü böyük görərsə, özündən yuxarıda kimsəni görməzsə, eqoizm və qurur ona hakim olacaq. Bu da ən rəzil əxlaqi xüsusiyyətlərdəndir ki, insanı bədbəxt edə bilir. Qururlu insandan heç kəsin xoşu gəlmir. Hamı ona nifrət edir və əlbəttə bu kimi xəstəliyə mübtəla olan şəxsin aqibəti heç də xeyir deyil. Rəbbil aləmin deməklə insan sanki özünü qururdan təmizləyir. Özünü bir növ bu xəstəlikdən müalicə edir və yaxud da bu xəstəliyin ona toxunmasının qarşısını alır. Nəfsinə xəbərdarlıq edir ki, sənin yaradanın var, sənin sahibin var, malikin var, öz başına deyilsən, bir böyüyün var ki, bütün aləmlərin böyüyü, Rəbbi sahibidir. Elhamdülillahi Rabbil Aləmin.